Hörmətli izləyicilər, xəbəri daha çox insanın görməsi üçün videonu bəyənən əlləriniz dərd görməsin deyib keçid alırıq xəbər. Azərbaycan ordusunun əskəri olan İntizam Qaçayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində savaşıb. İntizam Qaçayev oktyabrın 23-də şəhid olub, Göyçay rayonunda dəfn olunub. Allah rəhmət eləsin. Hərbi Hava Qüvvə Aviasiya Vasitələri plana uyğun təlim məşq uçuşları keçirir. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri, Bayraktar və müxtəlif tipli digər pilotsuz uçuş aparatları hazırlıq planına uyğun olaraq təlim məşq uçuşlarına başlayıb. Aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə həyata keçirilir. Ölkəmizin şimal bölgəsində pilot layihə kimi icbari tibbi sığortanın icrasına başladıq və hazırda 23 rayonda tibbi sığorta tətbiqi davam etdirilir. Türkiyənin tibbi sığorta sahəsi ilə sıx əməkdaşlıq və məlumat mübadiləsi etdik. Yola belə başladıq. Bir az Qafqazinfo-ya istinadən xəbər verir ki, bunu təbib sədri Ramin Bayramlı Anadolu Agentliyinə Prezident İlham Əliyevin tapşırığı ilə təbib tərəfindən tətbiq ediləcək tibbi sığorta sistemi barədə danışarkən bildirib. 1 yanvar 2021-ci il tarixindən etibarən tibbi sığorta sistemi Bakı xaric bütün ölkədə tətbiq ediləcək. 2021-ci il aprelin 1-dən isə bu layihə Bakı və ətraf qəsəbələrdə həyata keçiriləcək. Bununla da bütün ölkədə icbari tibbi sığorta tətbiq olunacaq. Əməkdar artist Vasif Məhərrəmi ilə müğənni Xatirə İslam arasında mübahisə düşüb. Bir az xəbər verir ki, ifaçılar arasındakı soyuqluq qonaq olduqları Zavula Günaydın verilişində də diqqətdən qaçmayıb. Xatirə bildirib ki, Vasifin soyuqluğuna səbəb onunla danışmamasıdır. Məsələyə aydınlıq gətirən Məhərrəmli buna gələn toy təkliflərinin səbəb olduğunu deyib. Paxıl adam deyiləm, elə insanı Allah vermir. Xatirəyə deyirəm ki, səni nə qədər çox istəsəm uduzuram. Sən məni daha çox istəyirsən. Amma xətrimə dəyən məsələlər var. Pandemiyada Rusiyadan dəfələrlə toy təklifi gəldi. Nə məni, nə xatirəni tək istəyirlər. Deyirəm, qələt edib səninlə doy oxumadım ki, gedək. Bilirəm, təyyarədən qorxub. Qazaxıstanda bir təklif gəldi, çox əla pul verirdilər. Azərbaycanda əlillərin ümumi göstəricisi əhalinin 6%-ni təşkil edir. Amma əlilliyə görə pensiya alanların payı ümumi pensiya alanların 30%-idir. İnkişaf etmiş ölkələrdə bu rəqəm 12-20% ətrafında dəyişir. Son illərdə 17 min saxta əlillik təyinatları aşkar olunaraq ləğv edilib. Bu da pensiya alanların sayına təsir göstərib. Vüqar Bayramov təklif edir ki, qadınların pensiya yaşı kişilərin pensiya yaşından fərqləndirilməlidir. Qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edirik. Xüsusən də 60 yaşdan sonra qadınların dəstəyə daha çox ehtiyacı var. Həmin yaş dövründə onların sosial təminata ehtiyacları çox olur. Ona görə də biz bəzi inkişaf etməkdə olan ölkələrdə olduğu kimi qadınların kişilərə nisbətən daha tez pensiyaya çıxmasını təklif edirik. Az əvvəl Rusiya sülh məramlılarına məxsus maşınlar Vayot-Zor bölgəsində görüntülənib. Ehtimal edilir ki, Rusiya qüvvələri Ermənistanın Süngisən-Gəzur bölgəsindəki problemi həll etmək üçün Azərbaycan tərəfi ilə danışıqlar aparacaqlar. İsrail və Fələstin arasındakı qarşıdurma davam edir. Oxu24.com xəbər verir ki, bugün İsrailə məxsus döyüş təyyarələrinin Qəzzanın qərb hissəsindəki Şati qaçqın düşərgəsinə təşkil etdiyi hücum nəticəsində əksəriyyəti uşaq olmaqla daha 10 Fələstinli həyatını itirib. Toplamda 100-dən çox adam ölüb. Azərbaycan Hərbi Hava Qüvvələrinin döyüş təyyarələri, Bayraktar və müxtəlif tipli digər pilotsuz uçuş aparatları hazırlıq planına uyğun olaraq təlim məşq uçuşlarına başlayıb. Oxu24.com xəbər verir ki, aviasiya vasitələrinin uçuşları müəyyən edilmiş marşrutlar üzrə həyata keçirilir. Döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədilə aparılan məşqlərdə hərbi pilotlar və PUA operatorları tapşırıqları gecə və gündüz vaxtı icra edir. Bunu ABŞ-ın Progressiv Siyasət İnstitutunun strateji məsləhətçisi Paul Blistov bəyan edib.
Ekspertin fikirlərini Zəhili Nəşri gündəmə gətirib. İqlim mütəxəssisi olan Bresto bildirib ki, dünya ülkələri zəhərli qazların atmosferə tullanması sayəsində ciddi irəliləyiş əldə edib. Lakin cəmi bir ölkə bütün bu nailiyyətlərin üzərindən xətt çəkə bilər ki, həmin ölkə də Çindir. Bresto'nun sözlərinə görə 2019-cu ildə Çində qeyd olunan tullantıların həcmi bütün inkişaf etmiş ölkələrin məcmu göstəricisini üstələyib və bu tendensiya hələ də davam edir. Hazırda qlobal zəhərli qaz tullantıları həcminin 27% məhz Çinin payına düşür. Qeyd edək ki, ötən günlərdə nəzarətdən çıxmış Çin raketi müzakirələrə səbəb olmuşdu. Azərbaycanla Ermənistan arasında gərginlik artmağa başladı. Əvvəl Azərbaycan ordusu 2. Qarabağ münaqişələrindən sonra atəşkəs razılaşması çərçivəsində Laçının cənubunda yerləşən Sev gölünün erməni tərəfinə girdi. İndi də iddialara görə Vardenisot üzərindəki Kut bölgəsinə də ordumuz girib. Yaşa müzəffər ordu! Paytaxtın Yasamal rayonu ərazisində gəncin intihar etməsi faktı ilə bağlı araşdırma aparılır. Yeniyavaz.com xəbər verir ki, bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 1995-ci il təvəllüdlü Əhəzadə Mirvəfayıl Məhərrəmoğlunun yaşadığı binanın 17-ci mərtəbəsindən özünü yerə ataraq intihar etməsi ilə bağlı Yasamal rayon prokurorluğuna daxil olan məlumat əsasında hadisə yerinə və meyitə baxış keçirilib. Araşdırma üzrə məhkəmə tibb ekspertizası təyin edilib, o cümlədən digər zəruri prosessual tədbirlər həyata keçirilib. Hazırda Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində yazdığı qəhərmanlıq dastanının iştirakçılarından və şəhidlik mərtəbəsinə ucalan hərbçilərindən biri də Gizir Sadıqlı İbrahim Şahinoğludur. Oğul itirən anaları bu dərd quyusundan çıxart, ya Rəbbim. Sfera az xəbər verir ki, bunu xalq artisti Nasibəri Dostəliyeva deyib. O, sosial şəbəkə hesabında hər kəsin Ramazan bayramını təbrik edərək özünə də səbr arzulayıb. Sənə sığındıq, sənə inandıq, ya Rəbbim. Xeyirlərinə şükür etdik şərdə sənə sığındıq, ey böyük yaradan. Kədərimə boyun əydim, səndən gələni qəbul etdim. Mənə dəstək olan, üzülən əzizlərim Allah sizi mənə çox görməsin deyə sənətçi paylaşımında bildirib. Qeyd edək ki, Nasibəri Dostəliyevanın oğlu Əli ürək çatışmazlığından dünyasını dəyişib.